Növbəti 10 illikdə ölkənin sosial-iqtisadi inkişafına dair 5 milli prioritet müəyyənləşib. Redaktor Nöqtazın məlumatına görə bu Prezident İlham Əliyevin bugün təsdiqlədiyi Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərdə öz əksini tapıb. Reallaşmalı olan 5 milli prioritet aşağıdakılardır. Dayanıqlı artan rəqabət qabiliyyətli iqtisadiyyat, dinamik, inklüziv və sosial ədalətə əsaslanan cəmiyyət, rəqabətli insan kapitalı və müasir innovasiyalar məkanı, işğaldan azad olunmuş ərazilərə böyük qayıdış, təmiz ətraf mühit və yaşıl artım ölkəsi. Qeyd edilən milli prioritetlər eyni zamanda Birləşmiş Millətlər Təşkilatının dünyamızın transformasiyası 2030-cu ilədək dayanıqlı inkişaf sahəsində gündəlikdən irəli gələn öhdəliklərin icrası istiqamətində də xüsusi əhəmiyyət kəsb edir. Baş nazir Əli Əsədov Azərbaycan Respublikasının Əmək Məcəlləsində dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikasının 2020-ci il 18 dekabr tarixli 217 VİQ nömrəli qanunun tətbiqi ilə bağlı bəzi məsələlər barədə sərəncam imzalayıb. Axar Nöqtaz xəbər verir ki, bununla bağlı Nazirlər Kabineti məlumat yayıb. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Azərbaycanın Ermənistan ilə dövlət sərhədində düşmənin təxribatları davam edir. Bu barədə redaktor Nöqtaza Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzində məlumat verilib. Bildirilib ki, fevralın 2-sində saat 05 radələrində Ermənistan silahlı qüvvələrinin Qazax rayonunun işğal altında olan Aşağı Əskipara kəndi ərazisindəki bölmələri tərəfindən həmin istiqamətdə dövlət sərhədinin müdafiə və mühafizəsini həyata keçirən Dövlət Sərhəd Xidmətinin sərhəd döyüş məntəqəsinə doğru pulyot silahından 20 dəfə atəş açılmaqla bağlı atəşkəs rejimi pozulduğu qeyd olunub. Məktəbin açılması kör-körənə və ya mexaniki bir iş deyil. Bununla bağlı Təhsil Nazirliyi uzun müddətdir ki, hazırlıq işləri aparır. Burada uşaqların sanitar-epidemioloji şərtlərə uyğun olaraq qarşılanması, onların tibbi protokola uyğun olaraq yerləşdirilməsi, sinif otaqlarında məsafənin qorunması, alt qruplara bölünmə və müəllimlərlə olan ünsiyyət imkanlarında həmin qaydaları gözləmək nəzərə alınıb. Redaktor Nöqtaz xəbər verir ki, bunun açıqlamasında Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov deyib. Nazirlik rəsmisi həmçinin bildirib ki, məktəblərin yenidən bağlanacağı ilə bağlı iddialar sadəcə şayiədir və həqiqəti əks etdirmir. Qarabağı tanımaq üçün hazırda çoxlu problemlər var. Axar Nöqtaz xəbər verir ki, bunu Çiçəklərin Ermənistan Partiyasının sədri Edmund Marukyan deyib. Qarabağı tanımaq üçün hazırda çoxlu problemlər var. Məsələn, hansı sərhədlərdə tanınmalıdır? Əgər tanısaq, bu kövrək sülhə və sülh məramlı qüvvələrinin mandatına zərbə vurmayacaq mı? Əgər strateji tərəfdarımız, Rusiya ATƏT Minsk qrupunun həmsədrlərindən biri, Dağlıq Qarabağ Respublikasının tanınmasının tərəfdarı olmasa, biz tanıdığımız halda indikindən daha ağır nəticələr görə bilərik deyə o bildirib. Azərbaycan hərbçiləri Azərbaycan və İngilis dillərində lövhə quraşdırıblar. Azərbaycana xoş gəldiniz. Həmçinin Kafan şəhərindən Çakaden kəndinə və bir sıra digər kəndlərə gedən yolda Azərbaycan bayrağı asıblar. Səbəb bu yolun Kafanın həm sərhəd olduğu Zəngilan rayonunun işğalı zamanı ermənilər tərəfindən salınmasıdır. Bu barədə Ermənistan ombudsmanı Arman Tatoyanın Facebook səhifəsində deyilir. Erməni kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə yerli əhali ciddi həyəcan keçirir və yeni ərazilərin itirilməsindən qorxur. Bir qədər əvvəl yerli ermənilər digər yerlərdə quraşdırılan oxşar lövhələrin üzərinə boya atmağa çalışırdılar. Yüksək inkişaf üçün yalnız iqtisadi artım deyil, cəmiyyətin bütün üzvlərinin sosial rifahı mühüm amildir. İqtisadiyyat inkişaf etdikcə vətəndaşların sərvət və gəlirlərinin, o cümlədən əmək haqlarının artırılaraq layiqli səviyyəsi təmin edilməli, əmək haqqının artımı əmək məhsuldarlığının artımı ilə uzlaşdırılmalıdır. Publika Nöqtaz xəbər verir ki, bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərdə öz əksini tapıb. Ölkədə artan gəlirlər daha geniş iqtisadi imkanlar yaratmalı, bütün əhali qrupları üçün səmərəli məşğulluğa və layiqli əməyə nail olmalı, xüsusilə qadınların iqtisadi imkanlara çıxışı yaxşılaşdırılmalıdır. Məşğulluqda özəl sektorun payının artması üçün zəruri stimullar yaradılmalı,
Muzla işləyənlərin sayında özəl sektor üzrə işə götürənlərin payı üstünlüyü təşkil etməlidir. İqtisadiyyatın davamlı inkişafı gəlirlərin ədalətli bölgüsünü təmin etməli, əhalinin aşağı gəlirli təbəqəsinin sosial-iqtisadi rifahını artırmalıdır. Qeyri-formal məşğulluğun həcmi müəyyənləşdirilməli və qarşısının alınması üçün kompleks tədbirlər həyata keçirilməli, gəlirlərin legallaşdırılması istiqamətində işlər görülməlidir. Ötən gün Prezident İlham Əliyev AzTV müsahibəsində hakimiyyətdə yüksək post tutan bəzi məmurları sərt şəkildə tənqid edib. Ölkə başçısı məmurların Şuşa şəhərinə göz dikdiyini vurğulayıb. İndi müvəqqəti idarə etmə strukturu yaratmışam. Nəyə görə? Çünki mən görürəm, bilirəm, artıq gözlər oraya dikilib. İndi oraya elə bir hücum gözlənilir, zəbt etmə hücumu. O torpaq mənim, bu torpaq sənin, oranı mənə, buranı sənə. Amma mən bunların hamısını cəzalandıracağam. Hamısını özdə necə lazımdır. Otursun hər öz yerində, öz iş ilə məşğul olsun. Maraqlıdır həmin məmurlar üçün hansı çıxış yolu qalıb. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu məsələ ilə bağlı Yeni Sabah nöqtəzi açıqlamasında adı çəkilən məmurların hamısının ölkədə 5-ci kolonun tərəfdarları olduğunu vurğulayıb. Mən burada məsələnin siyasi tərəfinə qiymət vermək istəyirəm. Adı çəkilən məmurların hamısı ölkədə 5-ci kolonun tərəfdarları Rusiya ilə sıx əlaqəsi olan adamlar kimi tanınır. Ona görə də ölkədə təmizlənməyə böyük zərurət var. Azərbaycanın müstəqil əldə etməsi, Qarabağ müharibəsində əldə edilən nailiyyətləri yeni zirvəyə qaldırması onu gərəkdirir ki, bu ölkədə hakimiyyətdə olan 5-ci kolondan təmizlənsin. İlham Əliyevin verdiyi bəyanatı bu kontekstdən qiymətləndirirəm. Mənə elə gəlir ki, təmizləmə davam edəcək. Ermənistan Başnaziri Nikol Paşinyanın rəhbərliyi altında Təhlükəsizlik Şurasının iclası baş tutub. Axar Nöqtaz xəbər verir ki, bu barədə məlumatı Ermənistan Nazirlər Kabineti yayıb. İclas zamanı Ermənistan və Qarabağ ətrafındakı situasiya, humanitar məsələlər və təhlükəsizliklə bağlı bir neçə problemlər müzakirə edilib. Dağlıq Qarabağda atəşkəsə nəzarət və monitoring üçün yaradılan Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzi 30 yanvar etibarı ilə fəaliyyətə başladı. Bu, həm bölgə, həm də dünya üçün Cənubi Qafqazda sülh və sabitliyin təmin olunması məsuliyyətinin iki ölkənin üzərinə götürməsi deməkdir. Təbii ki, Azərbaycan üçün də sülh məramlarının fəaliyyətlərinə sadəcə Rusiya tərəfindən deyil, Türkiyə tərəfindən müşahidə və nəzarət edilməsi önəmlidir. Bu sözlər Publika Nöqtazı açıqlamasında Türkiyənin Azərbaycandakı keçmiş hərbi attaşesi General Yücel Karauz deyib. Generalın sözlərinə görə mərkəz çərçivəsində atəşkəsin pozulması və terror fəaliyyətlərinə dərhal reaksiya verilərək əngəllənməsi, meydana gələn təxribatların genişlənmədən qarşısının alınması istiqamətində Türkiyə və Rusiya birgə fəaliyyət göstərəcək. Mərkəzin fəaliyyəti pilotsuz uçuş aparatları, rabitə, müşahidə və kəşfiyyat vasitələri ilə dəstəklənəcək. Bu fəaliyyət Rus sülh məramlarının yerləşdikləri bölgələr və Azərbaycan vətəndaşlığını qəbul edəcək ermənilərin yaşayış məntəqələrini əhatə edəcək. Əlavə olaraq bu bölgələrlə əlaqələri təmin edən yollar Kəlbəcər və Laçan dəhlizinin monitoringi icra olunacaq. Monitoring fəaliyyətlərini biri türk, biri isə rus olmaqla iki general və hər iki tərəfdən 38 nəfərdən ibarət heyət tərəfindən 7 gün 24 saat həm havadan, həm də rabitə vasitələri ilə aparılacaq. Mərkəzin hadisələrə müdaxilə ixtiyarı yoxdur. Onların verdiyi məlumatlar əsasında rus sülh məramları təxribatların qarşısını alacaq. Mərkəzin vasitəsi təsbit və diaqnoz anında hadisələrin qarşısının alınması ilə bağlı tərəflərin informasiya ilə təmini və hər hansı hadisənin reallaşmasının qarşısını almağa töhfə verməkdir. Monitoring mərkəzi istənilən halda atəşkəsi pozan fəaliyyətləri Azərbaycan, Türkiyə, Rusiya və Ermənistana bildirəcək. Yücel Karauz xatırladıb ki, Ermənistan bugün Qazax istiqamətində etdiyi kimi atəşkəsi Azərbaycan Respublikası ərazisində pozarsa, buna Azərbaycan silahlı qüvvələri, Rusiya sülh məramlı kontingentinin yerləşdiyi ərazidə pozarsa, buna Rus sülh məramları cavab verəcək. 30 yanvardan sonrakı fəaliyyətlər bölgə üçün yenidir və bu mərkəz vasitəsilə Türkiyə ilə Rusiya həm bütün bölgəyə, həm də dünyaya Dağlıq Qarabağda, Cənubi Qafqazda sülhün təminatçısı olduğunu göstərməkdə qabiliyyətliliyini nümayiş etdirdi. Rusiya və Türkiyənin birgə fəaliyyətindən hər hansı problem yoxdur. Bildiyiniz kimi daha əvvəl Suriyada birgə monitoring fəaliyyətləri göstəriblər. Eyni şəkildə Liviyada da birgə işləyiblər. Amma təbii ki, hər ölkənin öz maraqları var. Hər kəs bunu gerçəkləşdirməyə çalışır. Bugünkü kimi xırda təxribatlarla yanaşı bu prosesin davam edəcəyinə inanıram.
General vurğulayıb ki, Ermənistanın kapitulyasiya imzalamasından sonra görülən işlər və ölkə başçılarının Moskvada Rusiya prezidentinin vasitəçiliyi ilə apardığı müzakirələr əsasında qəbul edilən təqvim böyük miqyasda yerinə yetirilib. Hətta kommunikasiya ilə bağlı birgə işçi qrupu yaradıldı və fəaliyyətinə davam edir. Bu söz şəraitini həm Ermənistan daxili fiqurlar, həm də oyundan kənar ölkələr Ermənistanı təhrik edərək pozmağa cəhd göstərəcəklər. Buna görə də biz sakit qalıb, böyük mənzərəni görməliyik. Azərbaycan həm böhran zamanı, həm də 10 noyabr bəyanatından sonra necə hüquq, haqq və ədalət, şəffaflıq, koordinasiya və bilgiləndirmə fəaliyyətlərini həyata keçirdisə, eyni şəkildə hüquqların, hüdudlarından çıxmadan haqq və mənfəətlərimizi beynəlxalq ictimaiyyətə bildirməliyik. Yücel Karaus Ermənistanın proseslərdə üzərinə götürməli olduğu rolu barədə də danışıb. Öncəliklə 3, daha sonra 6 ölkə arasında sülh və sabitliyi təmin etmək üçün həm bölgə ölkələri, həm də qlobal faktorlar tərəfindən təmin olunacaq. Amma ən çox töhfə verməli olan Ermənistandır. Çünki Ermənistanın belə böyük məğlubiyyətdən sonra özünə gəlməsi ən az 20 il vaxt tələb edir. Xocalı-Xankəndi kimi bölgələrin Azərbaycanın nəzarətinə verilməməsi məsələsini general belə şərh edib. Hər razılaşmanın açıq və gizli maddələri ola bilər. 10 noyabr 2020-ci ildə imzalanan üç tərəfli bəyanatda da tələsik ortaya çıxdığı üçün bütün əsaslar orada yazılı olaraq bildirilməyib. Dağlıq Qarabağdakı bəzi bölgələrin Azərbaycana qaytarılması məsələsi həm bəyanatda, həm də Moskva görüşündə yer alır. Bu mövzu ilə bağlı işləyən təqvim var və hazırda sülhün gerçəkləşdirilməməsi üçün bu barədə gündəmə gətirilmir. Zamanı gələndə həmin bölgələrlə bağlı inkişafın olacağına ümid edirəm. Həmin bölgələr verilsə də verilməsə də Azərbaycan ərazi bütövlüyü çərçivəsindədir və BMT tərəfindən bu şəkildə tanınıb.